Salam hər kəsə. Gəlin yenə də bizdə çaşqınlıq yaradan bəzi ifadələrimizə baxaq. Bu ifadələrimiz made of, made from, made with, made out of, made by-dır. Əlbəttə ki, bu ifadələr istər-istəməz hər birimizə çaşqınlıq yaradır və yaradacaq. Ona görə də çalışdım ki, ən sadə formada bunları izah edim. Made of, üstəgəl material. Əşyanın materialı və keyfiyyəti haqqında danışdıqda istifadə edirik biz made of-dan. Bu zaman tərkib dəyişməz qalır. Məsələn, what is this tab made of? Bu stol nədən hazırlanıb? It made of oak tree. Bu paldağacından hazırlanıb. Deməli, stol ağacdan hazırlanıb, amma material dəyişkənliyi olmayıb. This pen is made of plastic. Qələm plastikdən hazırlanıb. This hat is made of logs. Ağac, bu daxma. Ağac kötüklərindən hazırlanıb. Gəlin baxaq indi made from. Made from dedikdə biz istehsal nəzərdə tutmalıyıq. Bir əşyanın necə istehsal edildiyi haqda danışıldığında istifadə edirik biz made from-dan. Məsələn, plastic is made from oil. Plastikin neftdən düzəldilməsi istehsalı haqda məlumat verilir. Cheese is made from milk. Peynir sütdən hazırlanır. Made with ingredient. Made with deməli ingredientlər, ingredient düşünməlik orada olmalıdır. Əsasən made with dedikdə yemək, içmək, həmin bu yemək, içmək maddələr haqqında danışanda istifadə edirik biz made with-i. Amma burada həmin bu ingredientlər qarışıq şəkildə, qarışıq formada olmalıdır. Məsələn, this dish is made with garlic and oil. Nümunədə yeməyin sarımsaq və yağdan hazırlanmasından danışılır. Qarışıq maddələrdən, həmin qarışıq maddələr daha da çox qidadan ola bilər. Made out of. Made out of dedikdə söhbət changing, dəyişkənlikdən getməlidir. Bir əşyanı digər bir əşyaya çevirdikdə istifadə edirik. Her bag is made out of plastic bottles. Plastik butulka indi çanta oldu. Made by, üstə gəl, made by dedikdə, üsul, tərz, metod. Düşbərə is made by hand. Düşbərə əllə düzəlir, hazırlanır. The noodles are made by hand. Əriştələr əllə hazırlanır, düzəlir. This photo was made by a laser. Bu şəkil, or this photo, or this picture was made by a laser. Lazerlə hazırlanıb, düzəldilib. Gəlin bir neçə testə baxaq. İndi özümüzü yoxlayaq. Görün, bizdə çaşqınlıq yaradır mı bunlar? Yoxsa yox. Birinci testimizə baxırıq. Fewer and fewer bottles are glass these days. Bu günümüzdə butulkaların daha az hissəsi şüşədən hazırlanır. Söhbət gedir istehsaldan. Əgər söhbət istehsaldan gedirsə, əlbəttə ki, burada olmalıdır. Made from. İkinci cümləmiz, the cabin my father bought is logs. Atamın daxması, koması deyək, aldığı koması logs ağac kötüklərindən hazırlanıb. Burada iki də söhbət gedəcək dəyişkənlikdən. Ağac kötüyüydü, dəyişdi oldu nə? Koma, daxma, cabin. Deməli, ikiyə qoyuruq, biz made out of. Düzdür ki. Üçüncü, most people today buy shoes that are rubber soles. Əksər insanların bugünümüzdə aldığı ayaqqabılar əsasən rezin formada olur. Rezin tabanlıqdan hazırlanır. Şəp-şəp kimi bir şey. Yəni, üçüncü də, deməli, söhbət gedir burada, materialdan söhbət gedir. Sole. Materialdan söhbət gedir. Üçdə olmalıdır. Made of. Made of olacaq. Düzdür testimiz. Dördüncü testdə the Lego set my brother plays with is plastic. Qardaşımın oynadığı Lego seti plastikdən hazırlanıb. Dördüncü cümlə söhbət made of-dan gedirsə, deməli, burada olacaq. Material. Material olacaq. Made of. İkinci cümləmizdə
The paper that we use to write on is wood. Üzerinde yazdığımız kağız hazırlanır ağacdan. Deməli 5-ci cümləmizdə istehsal ağac çevrilib olur. Kağız deməli istehsaldırsa olacaq made from. 6-cı cümləmizə baxırıq. All the glassware at home is sand. 6-da söhbət istehsaldan gelir. Niyə? Evdəki bütün şüşədən hazırlanmış əşyalar qumdan hazırlanır. Qum çevrilib oldu. Evdəki bütün şüşədən hazırlanmış əşyalar, qab, qacaq, şüş, pəncərə və s. bəzi əşyalarımız. Deməli 5-də hansı cümləmiz idi? Okey, 7-ci cümləmizdə olacaq made of. Oy, çaşdım. 6-cı cümləmizdə olacaq nə olacaq? Başım qarışdı. Olacaq made from söhbət istehsaldan gelir. 7-ci cümləmizə baxaq. 7-ci cümləmizdə all the furniture in their house is teak. Onların evindəki bütün mebel hazırlanıb tik ağacından. Söhbət burada materialdan gedir. Ağac materialdır. Ona görə də biz ora qoymalıyıq. Made of. Tik ağacı Hindistanda, Maleziyada yetişən bir ağacdır. 8-ci cümləmizə baxırıq da exhibits we have just seen were ice. 8-də söhbət gedir. Dəyişkənlikdən burada olacaq made. Made out of olacaq. 9-cu cümləmizə baxaq. 9-cu cümləmizdə deyir we were taught at school that candles were wax. Bizdə məktəbdə keçiblər ki, bizə məktəbdə keçiblər ki, şam hazırlanır waxdan. Nədir o? Mumla. Deməli, burada söhbət istehsaldan gelir. Mum, mumdan istehsal ediblər şam. Olacaq made from. 10-cu cümləmizə baxırıq. The exhibition had miniature cars, chocolates. Onda da söhbət gedir burada dəyişkənlikdən. Şokolad çevrilib olub, dəyişib olub. Çox xırda bir maşın. Deməli, burada olacaq made out of chocolates olacaq. Bu da bizim testlərimizin cavabları. Gəlin isə özümüzü yoxlayaq. Cavabsız olaraq özümüz yazaq və özümüzü yoxlayaq.